İslam Əməkdaşlığı Təşkilatının mənzil qərargahında Səudiyyə Ərəbistanının Əmək və Sosial İnkişaf Naziri Əhməd Əl-Rasi Səudiyyə hökuməti adından İslam Əməkdaşlığı Təşkilatı Əmək Mərkəzinin nizamnaməsini imzalayıb. Beləliklə, Türkiyə və Azərbaycandan sonra Səudiyyə Ərəbistanı mərkəzin nizamnaməsini imzalayan üçüncü ölkə olub. İmzalama mərasimində İslam Əməkdaşlığı Təşkilatının baş katibi Yusif Əl-Üseymin və ölkəmizin Səudiyyə Ərəbistandakı səfiri və İslam Əməkdaşlığı Təşkilatı yanında daimi nümayəndəsi Şahin Abdullayev iştirak ediblər. Xatırladaq ki, mənzil qərargahı Bakıda olacaq. İslam Əməkdaşlığı Təşkilatı Əmək Mərkəzinin yaradılması təşəbbüsü təşkilatın əmək nazirlərinin 2013-cü ildə Bakıda keçirilmiş ikinci sessiyası zamanı Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən irəli sürülüb.